بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه، وبعد. Birinci son odur ki, kardeş soruşur ki, ben geceler yatağımda narahat yatıram. Belə ki, heç 10 dəqiqə keçmir və çəkmir ki, yuxuda məni qara basmalar tutur. Əvvəllər yuxuda ikən ayət-əl kürsü oxuyanda ayılə bilirdim. Onu da oxumağa çətinliklə gücü çatdırırdım. Yəni, sualdan bu aydın olur ki, qardaş deyir ki, mən yata bilmirəm, əziyyət çəkirəm. Yuxuda mənə əziyyət verilə, qoymurlar ki, rahat yatam və narahat edirlər onu. Bəli, möhtərəm qardaşlar, yuxunun növləri var. Sadiq olan yuxu, doğru yuxu, həvəslə olan, düşüncə ilə olan yuxu və şeytan vəsvəsəsi ilə olan yuxu. Şeytan daima insana hücum etmək üçün, insanı zəlalətə aparmaq üçün, insanı azdırmaq üçün hər yolu yoxlayır. Bəzən əməl vasitəsi ilə gəlir, bəzən vəsvəsə vasitəsi ilə gəlir, qəlblə gəlir, düşüncə ilə gəlir, bəzən dost vasitəsi ilə, sənə yaxın olan vasitəsi ilə gəlir və bəzən işlə, işlədiyin yerlə o orada vəsvəsə verir. Və bəzən elmlə və bəzən ibadətlə və hamısını yoxlayır. Və hansı yolda əli tutsa, ki, əmələ gəlir, onda o yolu genişləndirir. Birinci addımı xırda atır. Elə ki, əmələ gəldi və başlayır onu oymağa, genişləndirməyə. Ta ki, onu asanlaşandan sonra bu, sonra zəhmət çəkməyə ehtiyac yoxdur. Səni çaşdırmaq üçün gətirib birini qoyub yanına çıxıb gedir. Gedir başqası ilə məşğul olur. Və yaxud alınırsa, onda bu yolu başqalarına da tövsiyə edir. Deməli, ilk öncə sən bilməlisən şeytanın hilə yollarını, vəsvəsə yollarını, şeytanın hücum yollarını ki, hətta onun qarşısını ala biləsən. Sən baxqinlə, görqinlə ki, sən Allahda, sən mövqeyin haradadır, hara çatmışsan, hara çatmışsan. Əgər naqislik varsa, çalış, onu tamamla. Sonra Allahın qadağanlarına bax və gör ki, qadağanların qarşısında mövqeyin haradadır. Harada yer tutubsan, hələ qadağanların içində bilə-bilə üzürsən, yoxsa çəkinirsən və yaxud çəkinmirsən və yaxud çəkinməyə çalışırsan, onda o zaman özün kamilləşdirməyə çalış. Onda görəcəksən ki, nisbətən şeytanın hücumu sənə azalıb və heç təsiri qalmayıb. Çünki dərsimiz təvəkküldür. Əgər sən təvəkkül eləsən Allaha yetəri şəkildə və görəcəksən onun nəticəsini. Xəlal oradadır ki, müsəlmanlar bugün gözəl şəkildə təvəkkül eləyə bilmir. Təvəkkül eləyə bilmirlər. Sən təvəkkül elə və onun nəticəsini görəcəksən. Və bir gün, iki gün olmasa da tələsmə yenə. Onda var ki, onda xəlal orada olur ki, təvəkkül gözəl şəkildə olur. Əslində ixlasda səndə xəlal ola bilər. Ona görə təvəkkülü gücləndir Allah-u Teala və Allaha sığınmağı gücləndir. Əgər sən siqara çəkirsən, onu mütləq tərk eləməlisən. Sonra ikinci məsələ. Yatdığı otağa fikir ver. Əgər otaqda bütlər varsa, heykəllər varsa və canlı əşyaları, rəsimləri varsa, insandır, heyvandır və s. kimi, onları təmizləməyə çalış. Çünki şeytanların məskənlərinin biri o şəkillərdir. Onlar girib şəkillərinin içində gecəlirlər. O şəkillər olmasa, onda gecələyə bilmirlər otaqda. Onda o zaman o maniləri götürməyə çalış. Sonra gəlir səninlə ilgili məsələlər. O da odur ki, çalış ki, yatağında dəstəmaz al, həbdir. Dəstəmaz alıb elə yat ki, və çalış, yerə girdiyin zaman əlini tut və birləşdir dua edən şəkildə. Üç dəfə qul hu Allahı, üç dəfə qul əuzu bi rabbil fələq, üç dəfə qul əuzu bi rabbil nəs. Bunları oxu, hərəsini bir-bir dəfə. Oxudun, qutardın, əliyin, ovcuyun içində üflə. Və sonra onu bütün bədəninə çəkinə. Peyğəmbər sallallahu aleyhi ve sellem xəstə olanda, bunu öz edə bilməyəndə Ayşə radiyallahu anhə deyərdi ki, gəl məni ovcuna, gəl bunu elə. Ayşə radiyallahu anhə öz ovcunun içində oxuyub üflüyüb Peyğəmbərin bədəninə, cəsədinə çəkərdi əlini. Və sən çalış bu sünnətdə tətbiq elə. Və çalış ki, yatmazdan qabaq, yerivə girməzdən qabaq səcdə surəsini oxuyasan. Yerivə girməzdən qabaq, yatmazdan qabaq səcdə surəsini oxu gilən və mülk surəsini oxu gilən. Yerinə girməzdən qabaq. Və yerinə ki girdin, bayaqki sünnəti tətbiq elə və çalış sağ çiyinin üzərində yatasan. Və belə olduğu zaman bunları etdikdən sonra, bu səbəblər tutduqdan sonra qəti şəkildə qəlbin rahat olsun, görəcəksən Allah-u Teala səni necə qoruyur. Və burada bugünkü dərsinin səmərəsini görəcəksən. İnşallah. Yavaş, bir gün alın, bir gündə alınmasa da ikinci gün alınacaq. Sonra gəlir ikinci məsələ. Yuxu anında qarşılaşandan eynir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, sizdən biriniz pis yuxu gördükdə, pis an və
və yaxud hal keçirdikdə qalxsın sol tərəfinə 3 dəfə tüpürsün. Yüngülvari, əuzu billahi minəşşeytanirracim deyib sol tərəfinə 3 dəfə tüfləyirsən və yatdığın yeri dəyişirsən, sol tərəfə yatırsan, sağ tərəfə çörülürsən, sağ tərəfə yatırsan, sol tərəfə çörülürsən, müəqqəti şəkildə. Bu vəsvəsə səndən çıxıb getmək üçün gedib dəst namaz alasan və daha da kamil olaraq gedib 2 rəkat namaz qılasan, əgər əziyyət olmasa, əgər istəsən. Və onda əmin ol ki, şeytan bəlkə də bu vəsvəsələrə son verəcək. Çünki sən savab eləyəndə ona rahat olur. Dəcək, yaxşı olsun ki, mənə verin. Yoxsa bu qalxıb dəstimiz alıb namaz qılacaq. Onda işlər yaxşı olmayacaq. Və çalışqı ilə o gördüyün vəsvəsələrin təfsilatını heç kəsə danışma. Çünki sən danışanda şeytan fəxr eləyir. Və sevinir, onun müsibətinin uca olduğunu düşünür. Sən onu rəzil eləmək üçün danışma. Heç kəsə. Və bununla inşallah bu vəsvəsədən qurtaracaqsan, Allah yolu olsun sənə. Qardaş həmişə soruşur kişinin, bir kişi heç vaxt gecə cunub olmursa, belə demək olarmı ki, Allah onu gecələr şeytanın vəsvəsələrindən qoruyur. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qoruyubdur. Yoxsa ki, bu qardaşın sağlamlığında problem var, xeyr. O kim deyir ki, hər insan mütləq cunub olmalıdır? Yaxud da kim deyir ki, sadəcə cunub olmaq insan şeytan vəsvəsəsi ilə gəlir, xeyr. Cunub olmaq xəyallarında gələ bilər. Ola bilsin ki, bir insan şəkil, kino xəstəliyinə tutunub və yaxud haram şeylərə baxıb, qədər baxır ki və bu da fikrində yatır və gecə də onun təsirindən cunub olur. Və biz bayaq dedik ki, yuxu üç qismə bölünür. Şeytandan, nəfsdən və Allahdan, yəni sadiq yuxu. Və ona görə bir insanın, yəni şərt deyil ki, kimsə mütləq cunub olmalı, xeyr. Deməli, əgər bir insan cunub olmursa, bunun qaytarmaq ola bilər ki, ya bu insanın salihliyinə dəlildir ki, yəni Allah da onu qoruyur. Və s. kimi, və yaxud bu insan salih insandır. Əslində, haramlara baxmır ki, hətta bu yola düşsün deyə. Amma təbii ki, biz onu Peyğəmbər sansana və bənzətmirik bu cunub olmamaq məsələsinə görə. Çünki Peyğəmbərlərin yuxuları da vəhi hesab olunur. Və Peyğəmbərlər şeytanların onları hücum eləməyindən qorunurlar. Ona görə. Ona görə Allah da onları himayə edir. Amma onlar kimi Allah da deyə bilməz ki, başqalarını da himayə edir. İnsanın xəstəliyi ola bilər və bu insanda insanın salihliyindən də ola bilər. O məsələ, yəni xırda məsələlərdəndir. Elhamdülillah. Yəni nə bunun olması ilə, ya da olmaması ilə insana kədərlənir, nə də sevinməsi doğru deyil. Bu təbii məsələlərdə adi şeydir. Burada soruşur ki, valideyn bacının yoldaşını saqqal saxlamasına görə qəbul etmir. Olar ki, qız onları getməsin. Xeyr. Qəbul etmir, qəbul etməsinlər. Onda oğlan getmir. Amma oğlan öz yoldaşını qadağan edə bilməz atasını, anasını ziyarət etməkdən. Yaxşı deyil bu. Bəlkə də onun getməsi gələcəkdə onu qəbul eləməklərinə səbəb olur. Və ona görə yaxşı deyil, möhtərəm qardaşlar, bəzi məsələlərə görə, yəni ki, zövcəni qadağan eləyəsən, gedib atasını nasıl görməkdən. Xeyr, ona görə sən bırax ki, onu öz keyfinə bırax, istəsə getsin, istəsə getməsin. Lakin onlar səni qoymurlar deyə, sən də bunun intiqamını zövcənin alma gələn. Abdülqadir Ceylani soruşur qardaş. Abdülqadir Ceylani sələfi alimlərdən olur. Əvvəlki dövrlərdə yaşayan sələfi alimlərdən olur. Tövhidi yayan, şirkdən çəkindirən sələf alimlərindən olub, hansı ki təəssüflər olsun ki, bu saat onun qəbri tavaf olunur. İnşallah gələn dərslərdə görüşmək üzrə. Assalamu aleykum və rəhmət.